Reala baxırsınız, Qubadlıdan xəbər veririk. Hazırda Qubadlının xanlıq ərazisindəyik və burada bildiyiniz kimi ermənilər işğaldan azad olunmuş bütün əraziləri bombalan, minalan təmin edib, mina yerləşdirib və bu bizim işimizi, anamanın işini çətinləşdirir. Bu baxımdan artıq qələbədən sonra, elə dekabr ayından itibarən bu ərazilərdə minaların təmizlənməsi prosesinə start verilib. Bugünə kimi xeyli sayda silah, sursat, mina zərərsizləşdirilib və bu dəqiqələrdə də toplanmış silah, sursat, mina zərərsizləşdiriləcək. Elə biz də bu xınalıq ərazisindəyik. Qeyd edim ki, operatorum Azər Qarayev də həmin ərazini sizə göstərir. Bax, bizdən arxadakı o ərazidə bir dəqiqədən təxminən sonra partlayış baş verəcək. Həmin ərazidə qeyd edim ki, 47 ədəd partlamamış hərbi sursat, 8 ədəd tank əleyhinə mina, 2 ədəd piyada əleyhinə mina var və bunlardan 6 ədədi də tank əleyhinə minanın başlıq hissəsidir. Bundan başqa 152 ədəd patronlar da var ki, onlar da zərərsizləşdiriləcək və biz bu anı sizə canlı-canlı təqdim edəcəyik. Bundan əvvəl isə biz sizə təqdim etdik Zəngilanın Ağalı kəndində minadan təmizləmə prosesini sizə təqdim etdik. Qeyd edim ki, o həmin ərazidə, Ağıllı kənd ərazisində daha çox döyüş ərazisi olduğu üçün orada hərbi silah sursatlar təmizlənir və bu prosesi də sizə təqdim etdik və təxminən elə Azər də sizə göstərir və budur, partlayış baş verdi və səsi həqiqətən də çox vahiməli, qorxuluydu. Belə partlayışa an-ban şahidi oldunuz, realı izləyin, realda qalın.